Hadisə Zaqatala Göyəm avtomobil yolunda baş verib. Nəticədə 2013-cü il təvəllüdlü Ramazan Babəkoğlu İsayev və həmyaşıdı Kamal Elçinoğlu Permadov aldıqları ağır xəsarətlərdən hadisə yerində ölüblər. Onların sinif yoldaşları İbrahim Əzizoğlu İbrahimzadə Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Bədəni çox sayılı travmaları diagnozu ilə təcil tibbi yardım xidməti vasitəsilə Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılmışdır. Xəstənin müayinə və müalicəsi davam olunur, vəziyyəti ağır olaraq qalır. İki məktəblinin ölümü ilə nəticələnən qəza uşaqların dərs məşğəlləri qutardıqdan sonra evə qayıtdıqları zaman baş verib. Kənd istiqamətində gəlib, yolun qırağında üç uşağı vurub, özdə sürət yüksək yox. Yüksək olmasa o podiumu qalxanda uçubdu maşın. Uçub yığışdıra bilməyib. Faktla bağlı cinayət işi açılıb, yol qəzasını törədən şəxs saxlanılıb. Məlum olub ki, o avtomobili sürücülük hüququ olmadan idarə edib. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Ayşən Cümşudova, Vüqar Mirzəyev, ATV Xəbər.